Hazreti İsa Aleyhisselam ikinci defa yeryüzüne gelişi vahut dediler. İkinci deli. Qovulmuş şeytandan Allah'a sığınıram. Kitab əhlindən elə bir kəs olmaz ki, ölümündən əvvəl ona iman gətirməsin. Lakin o, qiyamət günündə onların əleyhinə şahidət verəcəkdir. Ayədəki elə bir kəs olmaz ki, ölümündən əvvəl ona iman gətirməsin ifadəsi diqqəti cəlb edir. Bəzi təfsirçilər bu ayədəki o əvəzliyi ilə Həzrəti İsa aleyhisselamdan yox, Qurandan bəhs edildiyini düşünürlər. Halbuki, həmin ayədən əvvəlki iki ayədə də o əvəzliyi Həzrəti İsa üçün işlədilir. Qovulmuş şeytandan Allaha sığınıram. Həqiqətən biz Allahın elçisi Məryəm oğlu İsa Məsih'i öldürdük, dediklərinə görə lənətə düçar edildilər. Halbuki onu nə öldürdülər, nə də çarmıxa çəkdilər. Onlara ancaq İsa'nın bənzəri göstərildi. Şübhəsiz ki, bunda ixtilaf edənlər onun barəsində şək şübhə içindədilər. Bu haqda onların zənnə uymaqdan başqa heç bir məlumatı yoxdur. Onlar onu öldürdüklərinə yəqinliklə əmin deyirlər. Xeyr, Allah onu öz dərgahına qaldırmışdı. Şübhəsiz Allah yenilməz qüvvət sahibi, hikmət sahibidir. Qurana baxdığımız zaman görürük ki, hansısa bir ayədə o əvəzliyi ilə Qurana işarə edilirsə, həmin ayədən əvvəl və ya sonra mütləq Qurandan bəhs edilir. Ayədən əvvəl, sonra və ya içərisində Qurandan bəhs edilmirsə, həmin ayədə Quran haqqında danışıldığını demək yanlış olar. Belə ki, Nisa surəsinin 159-cu ayəsində də açıq şəkildə Həzrəti İsa'ya iman gətiriləcəyi və onun da inananlara şahid olacağı bildirilir. Ayədə fərqli şərh edilən digər ifadə isə ölümündən əvvəl ifadəsidir. Bəziləri elə düşünür ki, bu ifadə kitab əhlinin özlərinin ölməmişdən əvvəl iman gətirməsi mənasını daşıyır. Belə şərh edilir ki, kitab əhlindən hər kəs ölüm anı ilə qarşılaşmamışdan əvvəl mütləq Həzrəti İsa aleyhisselama iman gətirəcək. Halbuki Həzrəti İsa'nın yaşadığı dövrdə kitab əhli olan yahudilər ona iman gətirməmiş, hətta onu öldürmək üçün tələb olmuşlar. Sonra isə öldüyünü zənn edib inkarçılığa davam etmişdilər. Həmçinin hal-hazırda yaşayan yahudilər də Həzrəti İsa'nı peyğəmbər olaraq qəbul etmirlər. Bir sözlə, ayədəki ölümündən əvvəl ifadəsi ilə kitab əhlinin yox, Həzrəti İsa'nın ölümü nəzərdə tutulur. Nəticə itibarilə ayələrin bizə göstərdiyi həqiqət budur. Həzrəti İsa aleyhisselam ikinci dəfə yeryüzünə gələcək, cismi ilə dünyada yaşayacaq və vəfat edəcək. Ölümündən əvvəl əhli kitab ona iman gətirəcək. Doğrusunu Allah bilir.